Bakıda Fransanın müstəmləkə altında saxladığı ərazilərdəki müstəqillik hərəkatlarının qurultayı keçirilir. Qurultayda Fransa müstəmləkəçiliyindən əziyyət çəkən Korsika, Melanezya, Polineziya, Karib və Antil adaları qrupundan olan 15-dən çox siyasi partiya və müstəqillik hərəkatlarının rəhbər şəxsləri iştirak edir. Qvadelupanın azadlığı qurunda Xalq Birliyinin sədri Jean-Jacques Bisseb qurultaydakı çıxışında bildirib ki, Fransa müstəmləkə şəraitində yaşayan xalqlara qarşı cinayətlərin törədildiyi bir dövrətdir. O deyib ki, bu cinayətlərə son qoyulması üçün dünya miqyasında hər kəs səfərbər olmalıdır. Yeni Kaledoniya parlamentinin üzvü İzabelli Kaoli isə Fransa müstəmləkəçiliyinə qarşı kanak gənclərinin mübarizəsindən danışıb. Kaoli Fransa polisinin kanaklara qarşı zorakılıq addımları atmasının qəbul edilməzliyini də vurğulayıb. Bu addımların hədəfində əsasən gənc kanaklardır. Bu, son dövrlərin gərginliyindən yox, illərlə yığılıb qalan hadisələrin təsirindən irəli gəlir. Belə bir vəziyyət Fransanın bizim səs vermə hüququmuzun dondurmasını nəzərdə tutan konstitusiya dəyişikliyindən sonra yaşamağa başlayıb. Yeni Kaledoniyada Fransa polisi tərəfindən həbs edilmiş müstəqillik tərəfdarları siyasi məhbuslara və onların vəkillərinə maddi yardım ayıracağıq. Bu sözləri Bakı təşəbbüs qrupunun rəhbəri Abbas Abbasov deyib. Biz yalnız siyasi müstəvidə deyil, ətraf mühit istiqamətlərində, təhsil və səhiyyə istiqamətlərində də müstəqillik hərəkatları və siyasi partiyalarla sıx əməkdaşlıq aparıq. Biz Azərbaycan Ali Təhsil müəssisələrində bu regionlardan olan gənclərə xüsusi təqaüdlər ayıracaq. Qeyd edək ki, Qvadelupanın azadlığı naminə Xalq Birliyinin təşkilatçılığı və Bakı Təşəbbüs Qrupunun dəstəyi ilə keçirilən qurultay 2 gün davam edəcək. Orxan Aslan, Ramiq Abbasov, APA TV.